Salam dostlar, bugünkü dərsimizdə biz əslində digər cədvəllərimizi doldurmağı da, yəni doldurmaq üçün olan skriptimizi sizə təqdim edəcəm. Çünki bunların hər birini ayrı-ayrı dərsdə seçmək istəmədim. Onsuz da insert etməyi bilirik və digər cədvəllərimizə də necə insert edəcəyik, bundan məlumatımız var. Demək ki, biz Insert üçün nələr yazmalıyıq? Baxın, mən burada artıq yazmışam. Obyekt tayplarımız. Yeni tikili, köhnə tikili, həyət evi və s. və s. Dokument, yəni sənəd tiplərimiz. Çıxarış, kupça, müqavilə, sərəncam, qeydiyyat vəsiqəsi, şəhadətnamə və yaxud bələdiyyə sənədi. Anonslar üçün də bir üç məlumat daxil etdim. Burada sadəcə diqqətinizi çəkmək istədiyim məqam nədir? Biz bir sütun daxil edəndə sadəcə bir sütunun adını yazırdıq. Bir neçə sütun daxil edəndə biz bu bir neçə sütunu yazırıq sırası ilə. Aralarında vergül qoyuruq, tamam mı? Sonra value-ları yazanda da, əgər bir məlumat dolduranda, value-nu bir mötərizə arasında yazırdıq. Birdən çox value yazanda bir mötərizə arasında yenə value-ları qeyd edirik və aralarında vergül qoymaq şərti ilə, tamam mı? Yəni, bu o deməkdir ki, Neymə düşəcək? Satılır 3 otaqlı, yeni tikili 140-170 kvadrat metr nizami metrosunda. Tamam mı? Yəni, bu məntiqlə virgül 5 nədir? Type, anonsun type 5-dir bizdə. 5 nə idi? Satılır. Tamam mı? Sonra 1 nə idi? Obyektin type, 1 nə idi? Dokumentin type. Bunlar əlavə eləyəcək olacaq bir. Qiyməti, mərtəbəsi. Yəni, beləliklə, vergüllərlə yazırıq. Bu olur bizim bir sətrimiz anonsdakı. Sonra növbəti bir sətrimiz. Yəni, 3 sətir anons əlavə edəcəyik. Digər diqqətimizi çəkmək istədiyim məqam burada dırnağın əvvəlində N hərfi yazdığım halda burada yazmamışam. Məqsəd odur ki, anonslarda fikir verin, neyim N var çardı. Amma mərtəbə var çardı. Əgər N var çardısa, qarşısına N hərfi yazırıq. Yox, sadəcə var çardısa, yəni N hərfi yoxdursa, onda böyük N hərfi yazmadan doldururuq. Tamam mı? Beləliklə, artıq biz 3 sətir əlavə etmiş olduq. Həmçinin 3 cədvəlimizi dolduracaq. Bu məlumatları da haradan götürdüm? Bu məlumatları da götürmək üçün tövsiyə edərdim ki, bina az tipli belə bir saytlar var bizdə də, Azərbaycanda, xaricdə. Yəni, uyğun məlumatları seçə bilərsiniz siz də burdan. Hər hansı bir elana daxil olub, burada məlumat olaraq əldə etsəniz daha yaxşı olar. Yəni, işləmək üçün müəyyən bir məlumatınız olsa, kiçik məlumatlarınız olsa, daha uğurlu olar deyə düşünürəm. Misal üçün, bunu seçsəm. Fikir verin. Burada ad götürə bilərsiniz, qiymət götürə bilərsiniz, kvadratın, kateqoriyasının, baxın, ev, villa falan filan, sonra otaq sayın, kimisinin nəyə, bu tipli xırda məlumatları götürüb istifadə edə bilərsiniz. Tamam, bunu da ötürdüm və bu məlumatları da mən, yəni digər məlumatlar fake olsa da, bu məlumatlar daha uyğun olsun deyə bu tipli saytlardan götürüb istifadə edirəm tədris üçün. Okey, icra edəndən sonra, baxın, sizdə də əgər bu skripti göndərəcəm sizə varsa, bu skripti özünüz icra edə bilərsiniz. F5 deyib icra etsəm, artıq cədvəllərimə məlumatlar doldu. Bu skripti də yadda saxlayacam, bu heç. Və yaxud da siz də özünüz gəlib bir-bir burada cədvəlləri doldura bilərsiniz. Artıq sizə qalmış bir şeydir, siz istədiyiniz məlumatları öz cədvəlinizə, bazanıza yığa bilərsiniz. Baxıram. Obyektlər cədvəlimə baxıram. Doludur. Məlumatlar insert olundu. İmeyicləri doldurmamışam. Sonda baxacaq ona. Sonra baxıram. Dokument tayplarımız doludur. Anons tayplarımız zatən dolu idi. Bir də anonslarımız. Anonslarımıza da baxıram ki, burada da 3 sətirli məlumat qeyd olunub. Beləliklə, biz Məlumatları tam olaraq doldurmuş olduq. İndi qiymətləri falan da fake olaraq yazmışam ki, üzərində sadəcə çalışa bilək. Okey, beləliklə, biz digər cədvəllərimizi də doldurduq. Artıq növbəti mərhələdə
biz var olan cədvəllərimiz üzərində hər hansı bir əməliyyatlar, silmə əməliyyatı, redaktə etmə əməliyyatı və yaxud növbəti bölümdə sorğulama, axtarma əməliyyatını da edəcəyik. Bu dərsimiz bu qədər. Növbəti dərsdə görüşənə dək hələlik.